30 il hər bir insanın biri yazıcı olur, biri rəssam olur, biri nəsə. Mən də işim rəssamlıqdır. Təsəvvür edirik ki, 32 il öz təxəyyülümdə, öz fikirlərimdə Bakıda oturub şanı yadıma salırdım, küçələri bir-bir oturub işləyirdim, əsərlər çəkirdim. Hərdən rəssamlar gəlirlər yoldaşlar ki, Rövşən bir dənə şan şəkilini çək verir, deyirəm, baxın, məhdəni gəzməliyəm, baxın. Bir nətər yan gəzmədi. Deyirəm, bəs xəyalda gəzim, görüm, qapa haradaydı, neçə daşı var idi, nəyin yanında bulaq var idi. Mən indi görmürəm, bax, onu prozo xəyalda çəkirəm. Bu minvalla belə əsərlər yaradırıq, eləyirdi. Nəsə, indi elə oldu ki, gəldik ki, öz gözümüzlə görürük bu Şuşamızı. İndi sağlıq olsun, əsərlərində yeni köhnə Şuşa rəsm əsərləri işləyəcək. Şəraitimiz çox yaxşıdır, indiki şəraitimiz. Hə, 4 otaqlı evlə təmin olunmuşuq. Düzdür, bir köşkün kimi Bakıda məskunlaşmışdıq. Prezident tərəfindən, Mehriban Əliyeva tərəfindən köşkünlərə yaxşı qayğı göstərirdilər. Ancaq torpaq ayrı şeydir də, doğma torpaq başqa şeydir. Hə, ha yaxşı qayğı olsa da torpaq həsrətində idik. O həsrətə də şükür, qovuşduq. Onun 28 il yarımı Şuşasız Şuşa uğrunda, Şuşadan ötürü çalışmışıq. Qalan hissəsində Şuşa işğaldan azad olunandan sonra bu da bir başqa cür həsrət idi. Çünki Şuşa işğal altında olanda sən düşünürdün ki, gedə bilmirəm. Qarabağ mövzusunda, Şuşa mövzusunda ən gözəl əsəri ordumuz yaratdı, Ali Başkomandan yazdı. Və biz də nəhayət bu il gəldik öz yerimizə, öz şəhərimizə. Bir neçə, gördünüz bayaq, bir neçə ev yuxarıda bizim evdir. Bunu mən yola düşəndə, Bakıdan, Qovparkdan yola düşəndə jurnalistlər yaxınlaşıb soruşmuşdular ki, bu Şuşa qayıdışınızı necə qiymətləndirirsiniz? Mən demişdim ki, bu hüdudsuz səadətdir.